Lan! Sen mi? Sen de var. Yangın 9:09:50 radələrində mərkəzi rabitə məntəqəsində Şəmşir şosesi bina 3 Gəncə şəhər qanunada açıq səhəndər cəmiyyətində yangın hadisəsi haqqında məlumat daxil olmuşdur. Məlumat hadisə yerinə çatında məlum olmuşdur ki, ümumi sahəsi 4800 kvadrat metr olan hər bir mərtəbəsi 1200 kvadrat metr, 3-cü mərtəbədə yangın hadisəsi baş vermişdir. Yangın hadisəsinin əsas əhatə dairəsi 4 otaqlı yanan materiallardan olduğuna görə 178 kvadrat metrdir. Digər otaqlar mühafizə olunub.